Buğa, diqqətinizi həyatınızın mənasını müəyyən edən yeni məqsədlərə yönəldə bilərsiniz. Məqsədlərinizə doğru inamla addımlamaq və gərgin səylər göstərmək bu il sizi ən çox maraqlandıran şeylər ola bilər. Özünüzü bol enerjili hiss edəcəyiniz bir dövr gəlir. Gözlənilməz dəyişikliklərlə üzləşə və yeni layihələr həyata keçirə bilərsiniz. 2024-cü ildə buğa bürcləri karyeraları ilə bağlı çox şanslı olacaqlar. Onlar karyera baxımından böyük dəyişikliklər yaşayacaqlar. 2024-cü ildə buğa bürcü sevgi ilə bağlı mövzularda biraz səhlənkar davrana bilər, çünki onların gündəminə biznes mövzusu hakim olacaq.